Dər Ramazan necə payızda ağac o yarpaqların tökür, yəni o yarpaqların tökülməsi mənasını kəsb edir. Yəni Ramazan daxil olan kimi o ağacdan necə yarpaqlar tökülür? Günahlar elə bir-bir tökülür insanın vücudundan yerə. İnsan paklaşır get-gedə, nuraniləşir, mənəviyyat duyur, gözəllik duyur. Başa düşür ki, bəndəçilik bu imiş. O ləzzəti duyur. Həqiqətən ləzzət duyur.